Ay Abdülmən, mən sizə deyirəm ki, yəni bu adam PKK-nı burada təbliğ olunur da, separatizm təbliğ olunur. Yox. Bir hadisədir, tarix hadisədir və ona görə də bu rəsmi surətdə müzakirə olunmalıdır, sonra kütləvi surətdə nümayiş olunmalıdır. Bak belə. Məhsusu şura baxmalıdır, onun hikməti müsbət tərəflərin bilməlidir və əgər məsləhət olsa sonra etirə verilməlidir, nümayişə verilməlidir. Mütləq baxmalıdır, dövlət səviyyəsində baxılmalıdır. Axı bizim gözəl bir ənənəmiz var idi Sovet dönəmində. Bütün xarici ölkələrdən gələn yaxşı tez, pornografiya, nəmdir, müharibə mövzusunda, nə bilim, bəyatını çabdırdı. Biz onlara bədi şurada baxırdıq və onu İsxadiyyə, yəni biz öz tamaşaçılarımızın duruşundan, ideologiyasından, tərbiyəsindən çıxış edərək ondan sonra baxırdıq, bir şeyini vermək olar olmaz, bunu göstərmək olar olmaz. Yoxsa elə kütlərin sürətində açılmazlar, kim nəsə erməli, gecə gündüz ərsak deyib bizi məhv edib, danışan yox. PKK da mırdal bir qolu. Yəni aydın məsələdə nədir, onu bura gətirənlər kimdir, onu burada maraqlı adamlar kimdir, onun arxasında duranlar kimdir, onu təbliğ edənlər kimdir. Nələr, nələr, nələr.